De. Rəhmətli nənəm həmişə demirdi mi? De. Rəhmətli nənəm həmişə demirdi. Ay qoca kaftar. Ay im. Rəhmətli nənəm həmişə deyirdi. Ay kaftar. Ay qoca. Təzə mi gedəcəyəm? Hazır ol. Nə qoma rahat deyir. Yaxşı deyir. 3, 2, 1. Rəhmətli nənəm həmişə demirdi. Ay qoca kaftar. Ay imansız. Yo, saxla, beynimi. Saxla. Nə gözləyirsiniz? Heç də sən gördün ki, çəkil şeyləyəsən. Yəni qutar əyək. Şey eləməsən. Çatılə, çay qutar. Ey, yox. Ay sənin qadan alım. O sən saydıqların hamısı var olmağına. Bizə... Ay, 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 ay. Ay, nə var? Sıçdın et adımızdan. Tapancaya bak. Gel gel şey dodaklarını tapsın. Gel gel hocam. Güllü koftamda çek. Güllerini çek. Bak bak bak. Sen düşür. Evet. Her zaman oldu. Düz lağı eller. Bir lağı eller.